14 oktyabr 2020-ci il, Vətən müharibəsinin 18-ci günü. Cəbhədən gələn zəfər xəbərləri ilə qürurlanırdıq. Füzuli və Xocavənd rayonunun bir neçə kəndi düşmən tapdağından azad edildi həmin gün. Artıq müzəffər ordumuz üçün cəbhədə keçilməyəcək sədd, müdafiə zolağı anlayışı qalmamışdı. Ermənistan isə müharibə cinayətləri törətməklə çirkin əməllərini davam etdirirdi. 14 oktyabr 2020-ci il, 44 günlük vətən müharibəsinin 18-ci günü Müzəffər Ali Başkomandan İlham Əliyev Twitter səhifəsində xalqa növbəti qələbə xəbərini çatdırdı. Rəşadətli Azərbaycan ordusu tərəfindən Füzuli rayonunun Qaradağlı, Xatunbulaq, Qarakollu, Xocavənd rayonunun Bulutan, Məlikcanlı, Kəmərtük, Təkə, Tağəsər kəndləri işğaldan azad edilib. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır. Qələbə qazandıqca, tarixi zəfərə yaxınlaşdıqca düşmən daha da acizləşirdi. Döyüş meydanında dəmir yumruq altında əzilirdi. Azərbaycan ordusunun gücü qarşısında zəifliyini hiss etdikcə mənfur təxribatlar əl atırdı. Oktyabrın 14-də müxtəlif saatlarda Ermənistanın Azərbaycanın işğal olunmuş Kəlbəcər rayonuna yaxın sərhəd zonasında bir neçə əməliyyat taktiki ballistik raket kompleksini start mövqeyində yerləşdirməsi müşahidə olundu. Raket kompleksi Azərbaycanın Gəncə, Mingəçevir və digər şəhərlərindəki dinc əhali və infrastruktura doğru hədəflənmişdi. Üstəlik Ermənistan Müdafiə Nazirliyi bu məkirli planı etiraf etdi. Azərbaycan ordusu Ermənistana növbəti Gəncə terrorunu törətməyə imkan vermədi. Atəş üçün hazırlıq vəziyyətinə gətirilən əməliyyat taktiki raket kompleksləri legitim hərbi hədəf kimi zərərsizləşdirildi. Bölmələrimizin sayıqlığı, uğurlu döyüş taktikası nəticəsində onlarla, bəlkə də yüzlərlə insanın həyatı xilas oldu, daha böyük faciənin qarşısı alındı. Oktyabrın 14-ü səhər saatlarından başlayaraq Tərtər, Ağdam və Ağcabədi rayonlarının ərazisi artilleri atəşinə tutulurdu. Gəncə, Mingəçevir və digər yaşayış məntəqələrinin məhz Ermənistan ərazisindən atəşə tutulması danılmaz faktı. Rəsmi Bakı bir daha bəyan etdi ki, Azərbaycanın Ermənistan ərazisində hər hansı hərbi hədəf və maraqları yoxdur. Əksinə, Ermənistan öz ərazisindən Azərbaycanın yaşayış məntəqələrini atəşə tutmaqla qəsdən münaqişənin coğrafiyasını genişləndirmək məqsədi güdür. Ermənistanın bütün təxribat cəhdlərinin qarşısı anında alınırdı. Həmin gün günorta saatlarında cəbhənin Füzuli rayonu istiqamətində Ermənistan silahlı qüvvələrinə məxsus pilotsuz uçuş aparatı məhv edildi. Tarixi zəfərə lap az qalırdı. Şəlalə Qaşırınova, ATV Xəbər.